Koronavirüs tehlikesi ile alakadar tahsil müesseselerinde tedris, təlim ve terbiye prosesinin dayandırılması müddetinin mayın birine kadar uzadılması barədə yayılan haber həqiqəti əks etdirmir. Bunu APA-ya açıklamasında Nazirlər Kabineti Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. İbrahim Məmmədov deyib ki, bu tamamıyla yanlış haberdir. İbrahim Məmmədov hatırladıb ki, dünən Baş nazir Əli Əsədovun imzaladığı sərəncama əsasən yoluxma hallarının qarşısının alınması və ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin davam etdirilməsi məqsədilə 2020-ci ilin mart ayının 10-dan 20-sinədək bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesi dayandırılır və bununla bağlı bütün tədbirlər təxirə salınıb. Bu müddətin mayın 1-nə qədər uzadılması barədə yayılmış xəbər isə tamamilə yalandır.